Salam Ruhullah bəy. Salam. Geçən bu gün tədbirdə iştirak edirsiniz. Bəli, trener təşkil eləmişik. Açıq səma altında. Açıq səma altında. İşləyirik, gələk nə olur. Kim təşkil edib? Art Rising-in təşkilatçılığı ilə oldu. Aha, Xatəm Əlizadə. Bəli, Xatəm bəyin təşkilatçılığı ilə rəssamların təbiətdə işlədikləri təbiətdə qoyaraq öz fantaziyalarından bir şeylər işləməklərini, yəni mövzu konkret mövzu yoxdur. İfadə eləmək. Sərbəst mövzuda işləyirik. Çox gözəl. Rolla bəy, bizim jurnal Tanış Olaq jurnalı adlanır. Özünüz haqqında bir bağlıca ətraflıdır. Həsənzadə Ruhulla 2010-cu ildə Rəssamlıq Akademiyasında oxumuşam, 2014-də bitirdim. Rəngkarlıq fakültəsində oxumuşam. Bir sıra yəni rəssamlıq fəaliyyətimi davam etdirirəm. Bir sıra sərgilərdə iştirak eləmişəm. Belə forum simpoziumlar olur, layihələr olur, onlarda iştirak edirəm. Yəni sərbəst rəssam kimi də işləyirəm. Magistraturaya hazırlaşmış? Yox. Düzü magistratura fikrimdə yoxdur. Yəni olsa magistratura yəqin ki Avropada haradasa oxuyaram. Başa düşdüm. Burada istəmirəm. Hələ ki magistratura. Yəqin ki hələ subay. Bəli, subay. Rolla bəy, deməli belə sərbəst mövzuda bu gün işləyirsiniz. Bəli, sərbəst mövzudur. Gələndə düzü heç bilmirdim nə işləyəcəm. Sadəcə olaraq o həmən anda nə hiss edirəm, o daha yaxşı çıxır işlədə, həmən anın emosiyalarını işləyəndə. Aha. Bıraxdım özümü həmən ana ki, həmən anda nə yaranacaqsa yaransın. Amma həmişə məndə onsuz da alternativ beynimdə kompozisiyalar olur. Daha doğrusu rənglər olur, rəng kompozisiyası təxminən. Onu situasiyaya görə, zamana, ana görə kompozisiya salıram, formaya salıram, işləyirəm. Çox gözəl. Sərbəst tam belə deyilə. Əvvəllər belə tədbirlərdə iştirak eləmişsiniz? Olub, hə. Plenerdə bir-iki dəfə sırf plenerdə nəzərdə tutursunuzsa olub. Art Rising-in öz tədbirləri də olur ki, onda iştirak edirik. Simpoziumlar olub, akademiya vaxtı da simpoziumlar olub. Orada bir zaman iştirak eləmişim. Belə geniş götürsək sərgilərdə. Hə, sərgilərdə də əsasən. İndi düzdür, hər sərgiyə adam atılmır. Yəni, maraqlandıran sərgi olanda, hansı ki konsepsiyası, maraqlı bir konsepsiya olanda və yaxud da görürsən ki, təşkilatçılığa da baxsan. Bəli. Ona uyğun sərgilər olanda, istəyinə uyğun olanda iştirak edirsən. Yəni, hal-hazırda özüm də hələ ki, işlərimi yığıram. Fərdi sərgi üçün Fərdi sərgi üçün çalışıram hal-hazırda. Görəylə, nə olur. Yaxşı olar, heç bir narazıçılıq olmasın. Yaxşı olar, əlbəttə başqa hansı da variant yoxdur. Yaxşı olar. Çox sağ olun, Rolla bəy, sizə uğurlar. Çox sağ olun, siz sağ olun.